Bakı Beynəlxalq Qısa Filmlər Festivalı Gənc Kinematografçılar Mərkəzi tərəfindən 2004-cü ildə təsis olunub. Festival yerli və xarici qısa metrajlı filmlərin nümayiş olunması üçün şərait yaradır. Yaxalarında 10-15 noyabr tarixlərində artıq 14-cü dəfə keçirilən Bakı Qısa Filmlər Festivalı haqqında izləyicilər öz təəssüratlarını bölüşüb. Ki çox maraqlı idi. Gənclər hamısı çox istedadlı idilər və çox mükəmməl işlər ortaya qoymuşdular. Çox maraqla izlədim hər birini və sevinirəm ki belə istedadlı gənclərimiz var. Filmlər hər biri özlüyündə çox maraqlı idi və çox təsirli filmlər oldu aralarında. Ən çox Problem Yoxdur adlı, bir də Kuklalar adlı qısa metrajlı filmlər. Problem Yoxdur, orada fiziki məhdudiyyətli şəxsin həyatından söhbət gedirdi. Çox təsirləndim. Və insanın hər şeyi necə bacaracağına bir daha əmin oldum. Çox təsirli idi. Kuklalarda da həmçinin orada daha çox incəsənət tərəfi belə diqqətimi çəkdi. Çox xırda detallar işləmişdi, çox maraqlı idi. Festivalda son 2 gündür iştirak edirəm. Bu cür festivalın ölkəmizdə keçirilməsi həqiqətən bizi xoşbəxt elədi. Çünki nəzərə alanda ki, qərb ölkələrə nisbətən Azərbaycanda kino sənəti az da olsa nisbətən aşağı səviyyədədir və bu cür şeylər vasitəsilə bizim kinomuzun tərəqqi etməsi həqiqətən yaxşı bir haldır. Təbii ki, Azərbaycanın tamaşaçıların nəinki yalnız Azərbaycan, o cümlədən İran, Pakistan, Koreya, Türkiyə və digər ölkələrdən gələn rejissorların filmləri ilə tanış olması da eyni şəkildə bizim kino sənəti üçün məqbul və məqsəd uyğundur. Bu festivalda da daha çox İran və Türk filmləri, məsələn, dünən izlədiyim, səhv eləmirəmsə adı Bir İşçinin Günü idi, Türk filmi var idi, o olduqca yaxşı idi. Daha sonra The Bright filmi, İran filmi idi, Gəlin filmi və bir də bugün sonlara baxdığımız İraqın çəkdiyi bir film var idi, müharibə ilə bağlı. O da çox yaxşı idi. Həqiqətən gənclərin həm digərlərinin filmləri ilə tanış olmaq üçün, həm dünya filmləri ilə tanış olmaq üçün, həm bir-birlərlə, bir sferədə olan insanların bir-birlərlə tanışdığı üçün yaxşı bir fürsətdir. Həmçinin də filmini göstərmək istəyən gənclər üçün bir şəraitdir ki, büdcələrindən çəkdikləri filmin kilometrajından qısa filmlərdən söhbət gedir. Yəni, çıxarmaq üçün bir gözəl bir fürsətdir. Yəni, filmin, mən çəkdiyim, operator kimi çəkdiyim filmlər bunun festivalda nümayiş olunub bir neçəsi. Sənətli də var, bədii də var. Yəni, festival imkan yaradır ki, hər bir insanın yaradıcılığı ilə digərləri tanış olsunlar və həmçinin öz iradlarını, tənqidlərini bildirsinlər və yaxud da pozitiv fikirlərini bildirib daha da ruh yüksəkliyi versinlər. Yəni, hər bir halda mən daxil digər festivalda filmlərlə iştirak edənlər üçün bunun üçün bir şans deyilir. Demək olar, bütün günlərdə iştirak eləmişəm. Daha çox yerli filmlərdə iştirak eləmişəm ki, bizim gənclərin yaradıcılıqlarla tanış olmaqdan ötəri. Gənclərin daha bu cür festivallarda aktiv olmağını istəyirəm. Həm film yollamaqlarında, həm filmlərə gəlib baxmaqlarında. Çünki Azərbaycanda kino camiyası elə də böyük deyil, amma yenə də iştirak eləməyənlər çoxdur. Yəni, mən hər gün gəldiyimə görə deyirəm. Festivalların təşkil olunmasına könüllü dəstək olan gənclər də var. Qısa Filmlər Festivalının könüllü dəstəkçiləri öz təəssüratlarını və müşahidələrini bölüşüblər. Adım Ərgün Camazadə. Festivalda mən könüllü kimi iştirak edirəm. Yəni, təzə gələn adamlar kimi bilmir hara getmək lazımdır, mən onları o tərəfə yönləndirəm. Mən ilk dəfədir ki, belə yerə gəlirəm, amma çox belə maraqlı təcrübədir. Yeni adamlar, yeni rejissorlar, yeni sifətlər hansı ki gələcədə məşhur ola bilərlər. Yəni onlarla tanışlıq çox maraqlı keçir. Həmçinin kim ki, məsələn, aktyorluq karyerasını indidən başlamaq istəyirsə, belə yerlərdən başlaya bilər. Yeni filmlərdə, məsələn, özünü nümayiş edə bilər. Bu, həmin festivalda elə bir ki, film çəkilsə, bura nümayiş edirsə, adamlar da maraqlı gəlir. Cabarova Nərmin. Festival başladığı andan etibarən son günə kimi könüllü fəaliyyətində olmuşam. Bir çox filmləri izləmişəm və çox razı qalmışam, bəyənmişəm. Gözləntilərim zaten yeni insanlar tanımaq, insanlarla ünsiyyətdə olmaq idi və gözləntilərimi demək olar ki, 90%-ni burada qarşıladım.
Səhər saatlarında insan sayı normal olaraq az olurdu. Çünki bilirsiniz, bura gələnlərin 80% gənc nəslinin nümayəndələridir. Lakin, belə deyim, günorta saatlarından sonra artıq zallar kifayət qədər doluydu. Hətta bəzən yer tapmaqda çətinlik çəkirdik. Mənim qarşıma çıxan insanların 99% razı qalmışdı. Yəni, gülərək, əylənərək ayrılmışdılar buradan. Festivalda film nümayişlərindən əlavə, həmin filmlərin rejissorları və çəkiliş heyəti ilə müzakirələr də təşkil olunub. Nərgiz Abbasova, Turan İnformasiya Agentliyi. Умрёшь, начнёшь опять сначала, и повторится всё как всегда. Ночь, ледяная река, канала, аптека, улица, фонарь.